Biz Şükür Həmidovun atası Nərman dayımızla Qubadlıya getdik. Əslində biz Nərman dayını hər zaman məğrur, təmkinli görmüşük. Və əsl hərbçi ailəsinin simasıdır Nərman dayı. Övladının həyatının hər an təhlükədə ola biləcəyi faktıyla o barışmışdı deməzdim. Amma sanki buna alışmışdı. Bir qədər sonra özü də danışacaq bu barədə. Çünki o yol Şükür Həmidovun öz seçimiydi. Şükür Həmidov sanki bu həyəcanla yaşayırdı, bu məqsəd onun üçün hərəkət verici bir qüvvə idi və mən Nərman müəllimlə etdiyimiz səfərlə bağlı görüntüləri sizə təqdim etmək istəyirəm. Fəxri Xiyabandan başladı bu yol, daha sonra ona bir sualım olacaq. Torpağı vətən edən, vətəni bütöv edən oğulların uyuduğu xiyabandayıq. Allah cəmşəhidlərimizə rəhmət etsin deyirik və biz milli qəhrəmanımız Polkovnik Şükür Həmidovun əbədi ünvanında ziyarət edəcəyik. Bir qədər sonra atası Nərman dayı və qardaşı Əsədlə birlikdə. Şükür Həmidov bayrağımız bir gün mütləq Şuşa qalasında dalğalanacaq demişdi. Düzdür, bu günü görmək ona qismət olmadı, amma düşmənin sipərlərini yaran, ilk zərbələr indirən və bu zəfərə, bu Şuşaya, bu qələbəyə gedən yolu məhz açanlardan, cığırı açanlardan oldu Şükür qardaşım. O bir gün qələbənin çalınacağına inanırdı. Özdə bu yolun məhz Qubadlıdan keçəcəyini də bilirdi. Ona görə də Vətən Müharibəsi ünvanı adını alan 44 günlük savaşda canından keçdi və qismətə taliyə bir baxın, göz açdığı Qubadlıda şəhadətə yüksəldi, şəhidlik zirvəsinə yüksəldi. Allah rəhmət eləsin cəmi şəhidlərimizə. Hər halda Şükürə deyəcəyiniz sözləriniz var. Çünki Şükürün dünyaya gözlərini əbədiyən yumduğu Mahmudluya gedirik. Şükür öz həyatını hamımızın arzumuz yolunda qoydu. Şükür üçün torpağın bir qarcı öz canına artıqıdı. Oktyabr ayının 19-uydu. Şükür mazen yerədi. Dedi ki, ata, olsun ki sabahları siz tərəflərə gedəcək. Yəni, Qubadlını nəzərdə tutdu. Dedim, Şükür, dizlərini qoyarsan yerə, Navlı bulaqdan, bizim kətdə bir bulaq var, Navlı bulaq deyirik. Ağaçdan nov qoyublar. Doncan su içərsən. Dedi, ata, hələ tezdir. Arzusu oydu ki, torpaqlarımız alınsın. Xalqımız öz torpağına qayıtsın, yaşadığı yerlərə qayıtsın. İndi Şükür, valla, sənin öz canını yolunda qoyduğun Qubadlıya gedirəm. Mahmudluya gedirik. Sana canım qurban. Yerin nuruna dolsun. Bütün şahitlərimizin yerin nuruna dolsun. Dəfn zamanı
Mühterim prezidentimiz mazen yerlədi. Baş sağlığı verdi. Kədərləndirdiyim bildirdi. Bu benim için büyük təkandı. Bizim yolumuz üzü Qubadlıyadır. Şükürün şəhadətə yüksəldiyi məqama Mahmudlu kəndinə. Yolunuz açıq olsun. Çox sağ olun. Çox var olun. Buyurun. Lələtəpə fatihlərindən idi bizim həm də şükrümüz. O Lələtəpə ki, 2-ci Qarabağ müharibəsi məhz bu qələbə ilə başladı deyə bilərik. İlk dəfə dəmir yumruqla, bax orada tanış olmuşdu düşmən. Və o yumruğu öz iradəsi ilə dəmirləşdirən qəhrəmanlarımızdan biridir Şükür Həmidov. Yəqin ki, bu döyüşdəki şücayətlərindən o 2-ci Qarabağ müharibəsində ona yenə də tam əminliklə etimad göstərildi və biz polkovnikin ayaq izi ilə ora gedib çıxdıq. Təbii ki, Nərman müəllim oğlunun ayaq izlərini bizdən daha yaxşı tanıyırdı. Qubadlısı işğal olunanda Şükür Həmidovun cəmi 18 yaşı vardı və kişilik məktəbi adlandırılan hərbi məktəbə qədəm qoyduğu yaşlardaydı. Qisas hissi Şükürü hər zaman hərb aləmində, döyüş meydanında yüksəklərə qaldırır və Şükür buradan qartal baxışı ilə vətənini süzürdü. Və Şükür Lələtəpənin azad olunmasında igidlik göstərir, şücayət göstərir. Vaxtından əvvəl polkovnik rütbəsini alır və bizim milli qəhrəmanımız olur. Şükür Lələtəpəyə ayaq basan ilk oğullarımızdan olur. Nərman ata, baxın ora. Diqqətlə baxın və qürurla baxın. Baxıram. Şükür gilin düşmənin tapdağından azad etdiyi və özünün dili ilə desək, bir saata bayrağımızı dalğalandırdığı Lələtəpədir ora. Şükür öz dili ilə deyəndə mənə eşitmişəm ki, Ohanyan səddini 40 dəqiqəyə biz keçdik. Hansı ki, belə bir mif vardı ki, onu keçmə mümkün deyil. Onu keçmə mümkün deyil. Amma bizim cəsarətli ordumuz, möhtərəm prezidentimizin tədbiri ilə, o dönməz addımları ilə, dönməz cəsarəti ilə ordumuz Lələtəpəni bir günün içində aldı. Mən çox fəxr edirəm ki, mənim oğlum Lələtəpənin alınmasında iştirak edibdir. Şükür zəng elədi, dedi ki, ata, vertolet göndərirlər, bizi prezident sərəncəma çağırıbdır. Milli qəhrəman adını verildi. Gəldi, bir iki saatdan sonra Şükür gəldi evə. Gördük ki, möhtərəm prezidentimiz Şükürə milli qəhrəman təqdim edibdir Azərbaycanın ən yüksək adı. Mən Şükürlə həmişə qürur duymuşam. Yenə də qürur duyuram. Şükür həm də Qubadlıya, vətən müharibəsi dönəmində Qubadlıya ilk ayaq basan oğullardan idi və biz gedirik üzü Qubadlıya, sizin ata yurdunuz Qubadlıya. Çox sağ olun bu təşəbbüsünə biz yaparıq Qubadlıya, birinci səfər gedirik. 28 il tamı keçib 29-cu ilə. İndi yenəcən dəmir yumruqdur. Prezidentimizin dəmir yumruqdur. Əgərləri ermənilər nəticə çıxartmasa, öz yollarını tapa bilməsələr, danışıqsız prezidentimizin dəmir yumruğu polat yumruğa çevriləcək. Polat yumruq dəyən baş bir də yuxarı qalxmaz.
vətəni ölümün pəncəsindən alıb öz canı ilə dəyişdi Şükür Həmidov. Baxın, elə burada, bu məkanda şəhidlik zirvəsinə ucaldı və atası Nərman atamız arzulamışdı Şükürün şəhadətə yüksəldiyi torpağı, yeri, məkanı görmək istəyirəm, öpmək istəyirəm. Allah rəhmət etsin deyirəm, atama səbr arzuluyuruq. Atam, bax, nur qarşılayır, yağış qarşılayır sizi burada. Hər halda düşünürəm ki, təbiətin də bu möcüzəsi, Şükürün ruhu şaddı. Biz sizi ürəyiniz görüb toxtasın deyə bura gətirmək istədik. Şükürümüzün, qardaşımın şəhadətə ucaldığı, şəhidlik zirvəsinə ucaldığı yerə qoyaq. Bu torpaqda güllər bitəcək, bu torpaq cənnətə dönəcək. Şükür kimi oğullar ona görə candan keçiblər. Şükür dünyasını dəyişdi. Amma xalqımız, başda prezidentimiz olmaq şərti ilə Şükürün əməyini çox yüksək qiymətləndirdilər. Azərbaycan xalqının birliyi bahasına 28 ildən sonra gəlmişdik rayonumuza. Bugünkü günə şükür. Şükür tək bizim evdə, ailədə, nəsildə kökdə yox. Şükür hamı üçün bəllidir ki, xalqın, millətin, ölkəmizin qəhrəmanıdır. İndi də yağış yağır. Torpaq əgər su ilə qarışacaqsa, yağışla qarışacaqsa, palçıq olacaq. Amma bu bizim vətən torpağıdır. Çünki məhz burada Şükürün qanı ilə qarışıb. Bu torpaq öpüləsidir, bu torpaq göz üstündə namus kimi qorunasıdır. Şükür, yerin nurunla dolsun. Xalqımızı azadlığa çıxartdın öz qanınla. Gəldim, qanın tökülən yeri ziyarət elədim. Sana qurban olum. Allah rəhmət eləsin deyirik cəmi şəhidlərimizə. Vətən dediyim, torpaq dediyim, və Şükürün dünyasını dəyişdiyi yerdən götürdüyümüz bu torpağımızı istəyirəm şərqiyə anlam aparım. Çünki o vəziyyəti ilə əlaqədar bura gələ bilmədi. Əllərindən öpürəm. Ağ saçlarından öpürəm. Şükür kimi oğul üçün anam. Çox sağ ol anam. Sağ ol atam. Sağ olun. Allah sizi var eləsin. Bakıdakı Fəxri Xiyabanı ziyarət etdik. Orada cismin yatır cənab polkovnik. Bura döndün, buranı vətən etdin, burada ruhun yatır, cənab polkovnik. Əminəm ki, hər ikisində çox rahatsın, çünki hər ikisi vətəndir. Hər ikisi Azərbaycandır, sənin işğaldan azad etdiyin vətən. Azərbaycan səninlə qürur duyur, cənab polkovnik. Milli qəhrəmanımız Şükür Həmidovun anası Şərqiyə xanımın qonağıyıq, onların evinə gəlmişik. Çünki Şərqiyə xanıma çatacaq bir əmanətimiz var, hansı ki o əmanət düz Qubadlıdan gəlib.
oğlunuzu yuxuda görürsünüz? Niye görmürüm? Görür. Oyanandan sonra hiç bilmirəm haradayım. Heç ne mən danışa bilmirəm bu barədə, heç ne. Canlardan bir adam şükür deyəndə elə canıma od vurur. Azərbaycan xalqı sizinlə fəxr edir ki, belə bir evlad böyütmüsünüz, yetişdirmisiniz. İhtibarsız oldu, ihtibarsız. Koyduk öyle çıktı yetti. Aziz, güzel, küçük, sefalı. Hara ayağım düşürse, haradan bile gelmişim, simin ondan yaxşı yer görmemişim. Bu menden ötürü hele güzel. İsti, vallahi en kıymetli şeyin hamısı ben orada görürdüm. Bana oradan ne gelir gelse bana yapışmış. Torpaktan başka.